Sahi bəstəkar, məşhur alim, pedagog, akademik, xalq artisti Qara Qarayevin ev muzeyində bəstəkarın anadan olmasının 104 illiyinə həsr olunan tədbir keçirilib. Tədbirdə bəstəkarın əsərlərindən ibarət konsert proqramı təqdim olunub. Это для нас очень знаменательный и дорогой день. Bugün Qara Qarayevin ailə üzvləri olaraq həm bizim üçün, həm də Azərbaycan xalqı üçün önəmli bir gündür. Bu tarixdə bu evə hər zaman ziyarətçilər gəlib və bu ənənə bugünə kimi də davam edir. Tədbirdə incəsənət xadimləri, tanınmış sənətkarlar iştirak ediblər. Dahi bəstəkarın Azərbaycan musiqi tarixində unudulmaz əsərlər yaratdığını, milli musiqimizi dünya səviyyəsinə çatdırdığını vurğulayıblar. Gənclərin təbiətinə, onların dünya görüşünə biz daha çox diqqət veririk və ona görə biz həmişə onları da cəlb edirik, dəvət edirik. Onlar da bilsin ki, nə cür şəxsiyyətlər bizim mədəni etimizdə var və Qara Qarayevin musiqisini daha sıx bilsinlər. Tədbirdə musiqişünas, əməkdar incəsənət xadimi, professor Zümrüd Dadaşzadə, görkəmli bəstəkarlar Zakir Bağırov və Qara Qarayevin nəvəsi, hazırda Vaşinqtonda yaşayan məşhur musiqiçi, saksafonçu və bəstəkar Zülfüqar Bağırovun yaradıcılığı, onun klassik, caz, sərbəst improvizasiya və son müasir əsərləri haqqında söhbət açılıb. Tədbirdə Azərbaycan bəstəkarlarının musiqisinə kompozisiyaların video yazıları da nümayiş olunub. Elvira Səfərli, Səhər Çağı.